iyul ayının 3-də və 10-da Gəncə şəhərində törədilmiş cinayət hadisələrində yaxından iştirak etmiş şəxslərin hüquq mühafizə orqanları tərəfindən axtarışı davam etdirilir. Bu vaxta kimi sözü gedən cinayətdə iştirak etmiş bir neçə şəxs DİN və DTX-nın xüsusi təyinatlarının keçirdiyi əməliyyatlar zamanı zərərsizləşdirib. Müsavat.com-un əldə etdiyi məlumata görə bu günlərdə Daxili İşlər Nazirliyinin xüsusi əməliyyat qrupu tərəfindən həyata keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində həmin hadisələrin iştirakçılarından biri təqsirləndirilən şəxs qismində axtarışda olan Gəncə şəhər sakini Rəhimov Muraz Çapay oğlunun Sumqayıt şəhərində gizləndiyi yer müəyyən edilib. Polis əməkdaşlarının təslim olma barədə etdiyi tələbə məhəl qoymayan Muraz Rəhimov əksinə polislərə odlu silahla atəş açaraq müqavimət göstərib. Xidməti silahdan istifadə edən polis əməkdaşları cavab atəşi ilə onu öldürüblər. Hadisə yerinə və meyitə baxış zamanı Muraz Rəhimovun üzərində bir ədəd tapanca və həmin silaha aid sursat aşkar edilərək maddi sübut kimi götürülüb.